Hoş gelmişsiniz. Bugün olsun ki ham olsun, subaylar olsun, xeyir işin, nəvələr olsun, nətər deyərlər. Hamını, Allah hamını öz ürəyindəki arzusuna çatdırsın. Rasimə göz aydınlıq verirəm. Fəxriyə bacıya göz aydınlıq verirəm. Allah rəhmətli Ağaəmidin də ruhunu sad et, şad eləsin. Elvin çox sağ ol. Sən atın təbiət vurğunu. Nə deyim valla? Allah qolunuzu versin, xeyirli uğurlu olsun. Sən də çox sağ ol, qardaş, bizə söz verdiyin üçün görə. Çox təşəkkür edirəm. Sağ ol. Onun rəyəcəni olur. Sağ Allah'ın razı olsun. Sağlığı daha ne şerefine gelsin. Güzel görsün.